Qarabağ məsələsində bu ham ölkənin obşi ümumi dərdimizdir. Bunu almağa bütün ölkənin, ordumuzun gücü var, qadirdir. Ancaq bu bəzi ölkələr var, onlara qarşı imkan vermirlər. Öz gücümüzə olsa günü bugün alma qadirik. Ancaq üçüncü dövlət var ki, ona bu işə müdaxilə olunur və bizə biraz maneçilik törədir. 60 yaşım var, günü bugün gedib mən də bir əskər kimi vuruşmağa hazıram. Yəni, Rusiyanın bilavəsdə əli var. Bütün bu oyunların Qafqazda, post-sovet məkanında, SNG ahatəsində bütün bizim başımıza itin oynayacaq Putin bandasıdır. Yəni Rusiya hökuməti. Düz 200 ildir, hələ bu gün deyil. 200 il yapışırlar xiftəmizə. Daha doğrusu, biraz da çox Pyotr'dan bəri. O bir neçə əmirlər verilir, ermənilərin köçürülməsi filan. Əslində, o Qarabağda yaşayan ermənilər çox erməni deyilir. Qirqoriyanlaşmış Alban tayfalardır. Hansı ki, biz əllər qalxmır, ha. Yəni, barışıq yer o dedir. O sonradan, siz də bilirsiniz, 1828-dən başladı o İravan işğalından sonra, hissə-hissə Sevandan, nə bilim, Van gölündən daha doğrusu, Sevan göçə gölünəzə də Qarabağa köçürmələr oldu. İran və Türkiyədən. Ermənilər heç vaxt Qafqazı deyil ermənilər. Rusiya olmasa, əslində biz Rusiyanda müharibə para bilərik. Elə onlar qorxudur. Çünki Rusiyanı əvvəlki kimi heç kəs müdafiə eləməyəcək. Zastalinə deyib, özünün tankı heç kəs satan deyil. Tatarı var, başqırı var, digərimlə. Hamı incikdir bu Rusiyadan. Bütün dünya yığılçıb xıddə və belə. Nadayla bizim, Rus demişkən. Moskvanın icazəsi olmadan heç bir müharibə olmayacaq. Mənim rəyimdir. Mən, yəni, özüm də müharibə iştirakçısıyam. Təbii ki, burada sadəcə bu 4 günlük müharibəndə Rus özü elədi ki, görək mövqələrin gücü nədir, hansı ölkələr filandan nə münasibətdədir. Rusun əlindədir. Çar gəlir, Radol dedi, kimdir biz Rusla vuruşuruq da? Orada erməni var, bədbaxt erməni. Erməni sadəcə alət kimidir, bədbaxt millət. Mən elə bildim, əvə ağırlıdır, onlar debildilər. Başları işləmir. Başları işlə Bakıdan köçərdir, hə? Əlində idi hamısı vəzifələr zadda, yadınıza düşür. Bizim bu Qarabağla olan söhbətimiz əvvəldən izləyirik biz. Bunun başında duran Rusdur. Rus mafiyasıdır əsas bu işləri uzadan. Rus mafiyası olmasa erməni heç bir şeydir. Bizim Azərbaycan sərhədlərini qoruyan əsgərlərimiziz. Yadlarında qalsın ki, biz hər vaxt bu yaşımızdan asılı olmaraq, onların arasında durmuşuq və hər vaxt döyüşməyə hazırıq. Mən bu yaşımda, baxmayaraq ki, yaş həddi 63-dür, amma döyüşməyə hər vaxt hazırıq. Mən öz yapmıyorum və mənim kimi insanlar da çoxdur. Onlar arxayın olsunlar ki, biz onların həmişə arxasındayıq. Allah onlara dəyməsin. Allah bu Azərbaycanın başını qatan xarici ünsürlər ki, var, onları Allah öz bəlasını versin. Mən Ermənistanın bu qədər güclü olduğuna inanmıram. Biz onu çünki uşaq deyilik, televizorlarda onların yaşamını görürük, onların gördüyü şəraiti görürük. Mən onların bu qədər güclü olduğuna inanmıram. Ermənistan bu qədər dirənirsə, arxasında kimsə var ki, bu qədər dirənir. Yəni, mən bunu bilirəm. Üçüncü ölkədirsə, məncə üçüncü ölkə var, bunu da hamı bilir, heç kim də gizlətməsin. Üçüncü ölkə var ki, Ermənistan o qədər bu qədər dirənir torpaqlarımızı vermək üçün. Rusiyadır da, məncə. Mən onu deyirəm. Məncə Rusiya var ki, torpaqlarımız... Rusiya həm bizə, həm də ki, onlara dəstək çıxır. Həm biz, deyirlər, sizin Azərbaycanlıların dalındayam, amma ki, bir yandan da ermənilərin silahlarını, sursatlarını onlara göndərir. Yəni, iki tərəfli qalıb Rusiya, amma əsas bizə mövqe şey eləməlidir ki, çünki bizim torpaqlarımız onların əlindədir. Yəni, adda bizim yanımızdadır, əməldə bizim yanımızda deyil. Mən əməldə görmək istəyirəm mənim yanımda dayandıqlarını, adda yox. Əlbəttə ki, hamımıza məlum olan məsələdir ki, Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həll olunmamasının başlıca səbəbi digər ölkələrin bu münaqişəyə kənardan təzyiqi, təsir nəticəsindədir. Bu, bizim Ermənistan və Azərbaycan məsələsində qalsa, biz bu məsələni çoxdan həll eləmişdik. Ölkəmizin qüdrətli ordusu var, bizim əsgərlərimiz qorxmadan mətin dayanırlar orduda və əsgərlərimiz bilsinlər ki, hər an lazım gəlsə, biz özümüz də əlimizə silah alıb onlara dəstək çıxmağa, torpaqlarımızın uğrunda şəhid olmağa hazırıq. Üçüncü ölkə yox. Dünya bölünüb, xaçpərəs müsəlman ölkəsi olubdur. Nə qədər ki, biz Azərbaycanlıyıq, türkiş, dünya ermənilərin tərəfində olacaq.
Lap bilə-bilə ki, ermənilər naqlə hərəkət edir. Ermənilər, heç nemeslər onlar qədər əzazillik eləməyibdir. Onlar qədər nifrət qazanan millət, ikinci millət tanımıram. Bizə qarşı olduqlarına görə demirəm. Ümumiyyətlə, erməni elə bir toxumdur. Bütün Qarabağın yarısına qədəri vermişik onlara. Bütün ölkə hazır olmalıdır. Məmə yerindən pəpə yerinə qədər. Özüm iştirakçıyam. Hər kəs o mahnı var, yumruq olaq, nə bilim nə olaq. Bütün Azərbaycan, Azərbaycan qanı axan hər kəs varsa iştirak eləməlidir. Gözləməməlidir. Ta ki, əmr gəlsin. Qalx ayağa, Azərbaycan. Elə bir şey olsa, həzdə erməni kimdir? İndi rəc köyrəldim, incimiyim. Bu millət qeyrətli millətdir. Yadınızda qalsın cavanlar. 70 il bizə nə gün ağladı ki, Rus, indi də nə qara. Biz burası ehtiyat eləyirik, düz də eləyirik. Biz təkik, bizə Türkiyə darxamızda. Yalandır o, qalan kim nə desə, bax, gördük də. Onu bütün dünya bilir ki, bu Rus Qarabağın zəbd eləyib oturur burada. Ermənilər biz, güclü ordumuz da var. O, hamı bilir, gücümüz də çatır. Ondan burada üçüncü Rus dövlətidir, dayanıb burada onları dalmadılar. Bunlar nə istəyir onu? Hamı məhətəl qalır ki, niyə görə bu nə istəyir bizdə? Torpaqlar bizimdir, həmişə də bizim olub, ölənəcəndə bizimdir. Əgər Rus dövləti olmasa, əlbəttə biz onu bu dəqiqə torpaqlarımızı ala bilər. Qarabağ məsələsi çoxdan hadisələr cürbəcür olub orada. Hökumətlərdən də kömək eləyən də var, kömək eləyən də var, istəməyən də var, istəyən də var. Hal-hazırdan Qarabağı bütün dünya bilir ki, Qarabağ Azərbaycanın torpağıdır. Öz şəxsi torpağıdır. Ondan əlavə Qarabağ da ərazi bütövlüyündədir. Dağlıq Qarabağ ərazi bütövlüyündədir. O da yenə ərazi bütövlüyündə həll olunmalıdır. Üçüncü devlət. Son vaxtlar o üçüncü devlət istəyir ki, sülhünə bu məsələ həll olsun. Çünki o fikirləşir ki, bütün dünya bu dəqiqə Qarabağ məsələsi haqqında danışırlar. Onun düzəlməsi haqqında danışırlar. Ermənilərin yaran fırıldaqları keçmişdən bəri fırıldaq gələ-gələ, aldada-aldada indi yenətən gəliblər, indi axırı yoxdur. Axırı görürlər, puşdur, nə Urus Erməniyə indindən belə kömək eləməyəcək. İndi hal-hazırda Urus dəqiqə Azərbaycana kömək eləyir. İstəyir ki, sülhünlə cəmaat qırılmasın, o cavanlarımız qırılmasın, sülhünlə bu məsələ həll olunsun. Olunacaq da, az vaxt qalıb. Bu məsələni həll eləyəcəklər. Üçüncü ölkənin də yəqin, bu dördüncüsü var da, onu da yəqin ki, ipə safa gətirəcək. Bu beləncə bir şey deyir ki, bu özbaşınalıq deyir ki, üçüncü ölkə ilə dura şey deyə. İndi Rusiyadır, o da ilə bizim tərəfimizdədir, Türkiyədir bizim tərəfimizdədir, Fransada yavaş-yavaş keçir bizim tərəfimizə. Bütün devlətdə, dünya Amerikadır bizim tərəfimizə keçir. Hamısı da təmkinlə, sülhlə.